Ada məktəbində məzun günü keçirilib. Burada təhsil alan 192 məktəbli məzun adını qazanaraq yeni həyata qədəm qoyub. Tədbirdə vurğulanıb ki, bu iki məzunlar arasında ölkəmizi beynəlxalq olimpiadalarda təmsil edənlər də var. Onlara yalnız sinif daxili dərslər keçirilməyib. Müəllimlər, şagirdləri dərsdən kənar fəaliyyətlə məşğul olmağa sövq edib. Sonda məktəbin yüksək akademik nəticələr göstərən 9 məzununa sertifikatlar təqdim olunub.